Artıq 6 gündükü Azərbaycanın Qarabağ müharibəsindəki qalibiyyətini özündə təcəssüm etdirən hərbi qənimətlər parkı vətəndaşlara açıq elan edilib. Bu münasibətlə paytaxt sakinləri məkana axın edir. Onların parka ziyarəti pandemiyaya qarşı profilaktik tədbirlər uyğun olaraq tənzimləndiyi üçün növbə ilə buraxılır. Obyekti ziyarət edənlər təəssüratlarını Real TV ilə bölüşüb. Parkda gördüm ki, düşmən texnikası həqiqətən çox köhnə texnikalardır. Yəni ki, bu texnikalarla bizi qalib gəlmələri çox çətin bir şeydir. Necə ki, gələmədilər. Və çox qürur duyuram, bu parka gəldim və çox qürur duydum ki, dövlətimiz nə qədər güclüdür və belə bir texnikalardan daha güclü texnikalar var bizdə. Bunun üçün çox qürur duyuram. Çox maraqlıydı, əlbəttə bizim ordumuzun qələbəsi bizim üçün böyük bir şərəfdir. Gəldik, bacım oğlu ilə birlikdə gəldik. Hamısına baxdıq, çox maraqlı idi bizim üçün. Biz nəvələrimizlə gəlmişik ki, nəvələrimiz görsün ki, erməni vəhşiliklərin, bizim ordumuzun necə qüdrətli olmağın, necə vətənpərvər oğullar olmağın, nəvələrimiz də görsün ki, necə vətənimiz var, necə əsgərlərimiz var bizim. Texnikalara da baxdıq, hamısı köhnə texnikalardır. Amma bizdəki texnikalar hamısı müasir texnikalardır, müasir dövrün texnikalarıdır. Prezidentimizə, ordumuza təşəkkür edirik ki, bu qələbəni bizə qazandırdı. Məkana üz tutan ziyarətçilər sırasında qayda qanunları pozanlar da var. Məsələn, bəzi insanlar var ki, bura gəlir, pandemiya dövründə sosial məsafələrə diqqət etmirlər, bizim könüllərimizin sözlərinə qulaq asmırlar. Elə insanlar var ki, sosial məsafəni riayət edirlər, ancaq bəzi insanlar onların aralarındakı məsafəni görərək sıranı atlayıb onların önlərinə keçirlər. Bunu etmək olmaz. Maskalardan istifadə etmək lazımdır. Biz hələ ki pandemiya dövründən çıxmamışıq. Biz bunlara riayət etməliyik. Xəstələrimizin sayı artmamalıdır. Parka gələn ziyarətçilərimiz burada, bura açıq muzeydir. Bura qapalı muzeydən nəyə diqqət ediriksə, burada da ona diqqət etmək lazımdır. Eksponatlara toxunmaq olmaz, mulyajlara əl vurmaq olmaz. Buradakı mulyajlar istər bizim əskərlərimiz olsun, istər erməni mulyajları olsun, bunlar hamısı bir sənət əsəridir. Bunlar hamısı incəsənət adamlarının ərsəyə gətirdiklər sənət əsərlərdir. Bunlara toxunmaq olmaz. Bizim bəzi işçilərimiz var, hansılar ki, burada riayət edirlər. Sadəcə parkın ərazisi böyük olduğu üçün hamıya diqqət etmək olmur. İnsanlar özləri anlamadılar ki, burada muzey mədəniyyətinə diqqət etmək lazımdır. Qeyd edək ki, Hərbi Qənimətlər Parkındakı eksponatların arasında Azərbaycan ordusunun azad olunan ərazilərdə qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətlə yetirilməsi və yaralanması barədə faktlar, Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları var. Eyni zamanda ərazidə 2-ci Qarabağ müharibəsi zamanı qənimət götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika, tanklar, döyüş maşınları, artilleriya qurğuları, zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat sərgilənir. Təqdim edilən eksponatlar arasında 10 sətdən ibarət müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, müharibənin gedişatı barədə məlumatlar var. Onu da bildirək ki, məkana giriş 2 manat, şəhid ailələri, qazilər və onların ailələri, 6 yaşa qədər olan uşaqlar üçün isə pulsuzdur.